Salam əziz izləyicilər, bugün sizə motivasiya mövzusunda ikinci videomuzu çəkirəm. Bu videomuzda da daha bir uğur hekayəsindən bəhs edəcəm. Hər birinizə gözəl dinləmələr. Fred adlı bir oğlanın uğur hekayəsi. Fred adlı bir oğlan kasıb bir ailədə doğulmuşdu. O, atası tərəfindən tez-tez tənqidə məruz qalırdı. Atası onu işe yaramaz biri kimi görürdü. Fred isə bir gün çox zəngin bir insan olacağı haqqında düşünür və özünü ona çox inandırırdı. Lakin bunu nə cür edəcəyini bilmirdi. Atası yoxsul bir insan idi və o da yoxsul insan olacağından qorxurdu. Fred bir şeyi çox yaxşı dərk edə bilmişdi. Gələn hər bir fürsəti dəyərləndirmək. Bunun üçün hər şeyə çox diqqətlə yanaşmaq lazım idi. Fred bir gün bir uşaq kitabı yazmaq qərarına gəlir. O uşaqlıqdan bəri gördüyü şeylər haqqında bir nağıl yaradırdı. Daha sonra isə o nağıldan ibarət kitabını bitirdikdə onu nəşrlər evinə verir. Bir il yığdığı bütün pulunu bu işə qoyur və kitabı nəşr olunur. Beləcə də minlərlə kitab satılır. Fred hal-hazırda məşhur bir uşaq nağılı yazısıdır və bunun nəticəsində arzuladığı həyatı yaşayır. Fred bu hekayəni öz imkanlarını özü yaratdı. O istədiyi həyatı özü seçdi. Zəngin və yoxsul olmaq, xoşbəxt və bədbəxt olmaq, həmsinin uğur qazanıb qazanmamaq bu sizin öz əlinizdədir. Nə istəyir isə həyatımızı o cür qururuq. Deməli dostlar, yəni bizim həyatımızı necə qurmağımız əlbəttə ki öz əlimizdədir. Həyatımızı istəsək yaxşı, istəsək pis, yaşamağı öz tərcihlərimiz nəticəsində seçirik. Dostlar, videomuzu bəyəndinizsə, kanalımıza abunə olub bəyənməyi unutmayın. Hər birinizə uğurlar.